hadisələri ilə Qormadiyyat Respublika Şəhətləsi müsabiqəsi son tədbirini keçirilir. Bu müsabiqədə, Qormadiyyat müsabiqəsində siz bundan öncə də iştirak eləmişsiniz və biz keçən dəfə danışanda da dedik ki, burada haradasa 1700-dən çox uşaqlar Respublikamızın bütün bölgələrindən iştirak eləmişdir. Onların arasında biz 17 nəfəri xüsusi fərqləndirmişik. Və burada bir gün gördüyünüz bu, siz 17 gözəl balamızın. Biz sizi ona görə fərqləndirdik ki, o biri uşaqlardan sizin istedadınız, sizin yaradıcılığınız onlardan bir qədər yaxşı mənada fərqlənir. Həm də sizin ortaya qoyduğunuz əl işlərinizdə, rəsmlərinizdə özünüzün işlədiyini, bilavasitə özünüzün o qabiliyyəti görsənir. Bax, ona görə də biz müsiflər həyatı olaraq sizi seçdik, qiymətləndirdik ki, gəlin biz bunları festivalın ən sonuncu mərhələsinə dəvət edək, sərgi plenerə ki, bu uşaqlar həqiqətən də canlı şəkildə 2 saat ərzində burada rəsm əsərlərini çəksinlər, bizim gözümüzün qabağında bizə sübut eləsinlər ki, həqiqətən bu uşaqlar özlərinin böyük bir istedadı var, böyük bir yaradıcılıq qabiliyyətləri var və onların işlərində bundan əvvəlki işlərində də heç vaxtı müəllimləri və ya valideynləri müdaxilə edə bilər, yəni onu düzəltməyiblər. Bu uşaqlar siz həqiqətən də göstərirsiniz ki, sizin böyük istedadınız var. Ona görə sizə çox sağ olun deyirəm. Sizi yorduq, bəlkə bilmirəm, məktəbdən, dərsinizdən də ayırdıq bu 2 saat falan. Amma mənə elə gəlir ki, bu dəyər sizin həyatınızda ən önəmli hadisələrdən biridir. Siz özünüzü o 1700 nəfər ara, 17 nəfər ara. 1700 nəfərin içindən seçilib 10 nəfər, 17 nəfər olmaq, o 17 nəfərin içindən bir adam olmaq sizin üçün çox belə xoş, sevindirici haldır. Hər 100 nəfərə bir nəfər düşürsünüz. Bu çox önəmli bir şeydir. Mən burada toplaşan, sizi gətirən valideynlərinizə də çox sağ olun deyirəm. Sizin atalarınıza, analarınıza, babalarınıza, nənələrinizə, müəllimlərinizə çox sağ olun deyirəm. Məktəbdəki müəllimlərinizə, rəsm müəllimlərinizə xüsusi minnətdarlıq bildirirəm ki, onlar sizi belə gözəl əhval rüyədə tərbiyə ediblər, sizi öyrədiblər. Sizin işləriniz çox ürək açan işlərdir. Bayaq baxırdım hər birinizin işlərində, çalışdım, yaxınlaşım, gördüm. O balaca bir qız var, özü gəlir. Adın nə idi? Fidan. Onun rəsmi ailəsini çəkib, müəllimini çəkib, anasını çəkib, əlində gül çiçək çəkib. Bilirsiniz, bu uşaq 5 yaşı yoxdur. Bu uşaq ən sərbəst, belə deyim də, rəssamdır. Bu uşaq ən gözəl rəsmi çəkir. Ailəsinin sevincini, xoşbəxtliyini çəkir. Onun özü də bilmədən, onun sizin özünüzün də, çoxunuzun bilmədən işlətdiyiniz rənglər, kompozisiyalar, o, bunu bir psixologa göstərsəniz, bir uşaq psixologunu göstərsəniz, o sizin nə haqda düşündüyünüzü deyəcək. Sizin nə cür gələcəyə düşünün baxdığınızı göstərəcək. Sizin nə qədər öz torpağınızı, öz vətəninizi sevdiyinizi göstərəcək. Siz hələ balacasınız, bəlkə bunu dərk eləmişsiniz, başa düşmürsünüz. Elə, yəni, quruluşunuz etibarilə, təbiətiniz etibarilə, fitrətiniz etibarilə belə olduğunuza görə belə çəkirsiniz. Amma gələcəkdə biz böyüklər sizlə bu qabiliyyəti, bu istedadı görürük. Və sizi bu doğru əllərdə tərbiyə etmək, doğru istiqamətə yönləndirmək üçün belə festivallar keçirilir, belə sərgilər keçirilir. Bu sərgilərdə iştirak etmək sizin hər biriniz üçün böyük uğur deməkdir. Burada sizə diplomlar da təqdim olunacaq. Amma əsl mahiyyəti sizin və bu hər 100 nəfərin içindən bir nəfər olmağınız deməkdir. Mən bu tədbirlərin təşkil olunmağında xüsusi canfəşanlıq göstərirəm. Xüsusi, bütün əziyyəti öz üzərinə götürən Xətai Sənət Mərkəzinə, yenə onun timsalında Zahid Məlimə, onun bütün əməkdaşlarına ki, bu çox belə vacib bir işi öz öhdələrinə götürürlər. Əbdül Məlimənin ətərarını bilmək istəyirəm. Əbdül Məlimə həqiqətən bu 2 saat ərzində sizinlə çalışdı, sizə yaradıcılığınızı diqqətlə baxdı. Çox təcrübəli bir pedaqoqumuzdur. Bu Xətai Sənət Mərkəzində də rəsm dərslərinə rəhbərlik edir. Çox gözəl, istedadlı rəssamdır. Ona görə biz bilirik ki, sizin buradakı iştirakınız sizin üçün nə qədər əhəmiyyətlidir, önəmlidir. Mən həm Zahid müəllimə, həm onun kollektivinə, həm Əbdül müəllimə, həm də sizlərə, yenə deyirəm, valideynlərinizə, sizin atalarınıza, ananıza, sizi yetişdirən məktəbə, sizi yetişdirən mühitə minnətdarlıq bildirmək istəyirəm, təşəkkür bildirmək istəyirəm. Sizin hər birinci bir dəfə təbrik edirəm, bu yetişdirəm. Birinci də sözü
Zahid müəllimə verim. Zahid müəllim, hamınızı tanıyırsınız. Hamınız xoş gəlmişsiniz. Həqiqətən çox xoş bir gündür. Bir var sərgi, biri var ki, plenər. Plenər bu sərbəst mövzuda işləməkdən söhbət gedir. Bu bizim də, sizin də üçün çox maraqlıdır. Düşünürəm ki, bu uşaqlar sabah harasa bir imtihana gedəndə, rəssamlığa imtihan verəndə, bu adamlar canlı işləməlidir. Siz imtihanla hazırlaşırsınız. Əsərlərinizdə başqa bir şey ortaya qoymalı oldunuz, qoyursunuz da və stresiniz də keçir. Çox maraqlıdır. Valideynlər sağ olsun ki, bölgələrdən, burada gəncədən var, Lənkərandan var, başqa bölgələrdən var. Valideyn əziyyət çəkib, durub gəliblər, yaq üçün əziyyət çəkiblər. Əslində, böyük anlamda əziyyət uşaq üçün yox, Azərbaycan üçün əziyyət çəkiblər. Bu uşaqların sevinci, tək onların sevinci deyil, hamımızın sevincidir. Bu tədbir çox mükəmməl tədbirdir. Düşünürəm ki, tərcih plenir. Bəlkə də bu sərginin yekunu kimi seçilmişlərin seçilmişi səviyyəsində bir şeydir. Sizlərə hamımızı diplomla təltif edəcək. Bir də ki, çox kiçik bir hədiyələrimiz var ki, çox kiçikdir. Ancaq böyük qəbul edəcəksiniz. Məqsədimiz odur. Məqsədimiz sizləri sevinci, bizim sevincimizdir. Çox zaman böyük rəssamlarla oturanda cavanlarla oturmaq istəyirəm. Deyirəm ki, cavanların enerjisi var. Çünki biz özümüzü sizlərə qoşanda daha cavan, gümrah olmağımıza şərait yaratdığından düşünürük. Sağ olun. Əbdüməlimdə təşəkkür edirəm. Qalibəlimdə sağ olsun ki, gəlir, rəhmət çəkib, əziyyət çəkib, hansı ki bu tədbirin təşkilatçılığında bizə böyük dəstək bulur. Həm mənəvi, həm maddi dəstəyi ilə bu tədbir başa gəlir. Bir də ki, hər bir adam, bir ziyalı, bir insan bizdən yanmayan durduqda bizdə də qürur yaranır, sizdə də həvəs yaranır işləməyizdə. Bu daha mükəmməldir. Sağ olun, çox sağ olun. Mən bu gün zövq aldım. 17 nəfərlə bir yerdə çalışdı. Onların işlərinə gücü verdi. Rəsm çəkmək mədəniyyəti hamısında çox xoşuma gəldi. Və sizə, gənc rəssamlara və valideynləri deyirəm. Nə vaxt istəsəz, biz burada gəlib məsləhət ala bilərsiniz. Nə də çətinlik çəkirsiniz, nəyə bacarmışsınız? Buyurun, gəlib Xətai Sənət Mərkəzinə. Hamınıza təşəkkür edirəm bu günə görə. Sağ olun. Mən bir də burada toplaşan valideynlərə də sözüm. Bəlkə kimsə valideynlə gəlməlləri burada yoxsa, onları da çatdırın. Bu uşaqlar, bunların həqiqətən istedadı var. Siz bunun üzərində çalışın. Bunların yanaşı olaraq musiqi məktəblərinə, rəsm, rəqsə, hansısa kurslara da qoyun. Əlavə olaraq bu uşaqlar nələrsə, bu kompleks vəhdət şəklində bütün bir şəxsiyyət kimi yetişsinlər. Onlar indi, necə deyim, bir tərəfində var, biz bu tərəfini görə bilirik ki, bunların yaradıcılıqları var. Qoy bunlar ədəbiyyatı da öyrənsinlər, qoy bunlar poeziyanı da öyrənsinlər, qoy şeir öyrənsinlər, qoy Nizami Gəncəvin də oxusunlar, Puşkin də oxusunlar, Lermontov da oxusunlar. Amma bir bütöv kimi, bir şəxsiyyət kimi tam olaraq yetişsinlər və yaxşı rəssam olsunlar. Bunların həm dilik cəhətindən, qoy orta məktəbdə oxuduqları olmaq, riyaziyyatı da yaxşı olsunlar, fizikanı da yaxşı olsunlar ki, gələcəkdə hər tərəfli yetişmiş şəxsiyyət olsunlar və savadlı rəssam olsunlar. Bilirsiniz, rəssam nə qədər savadlı olsa, nə qədər çox ədəbiyyat olsa, nə qədər çox mütaliə etsə, bir o qədər daxilən zəngin olacaq, musiqini də anlayacaq, təsviri sənədi də anlayacaq və onun yaratdığı əsərlər inanıram ki, çox gözəl olacaq. Belə açıq zeyinlə, belə açıq görməklə, belə gözəl rəng duyumu ilə bu uşaqların böyük gələcəyi var. Siz çalışın bunları yönləndirin rəssamlıq sənədi sayəsində. Dediyim kimi, varınız, yoxunuz, yəni o tərəfə qoyun, əsas məsələ uşaqların yetişməsindən ötürü öz rolunuzu əsərgəməyin. Çalışın ki, uşaqları tam axıra qədər yetişdirib, axıra qədər çatdırasın. Bilirsiniz, rəssamlıq sənədə elə bir sənəddir ki, bilmək olmaz. Onun içərisində çox tez parlayıb, dünya şöhrətli bir insana da çevrilə bilərsən və yaxud o böyük bir ümmandır, böyük bir dənizdir. Orada, o okeanda sən tam axıra qədər üzmə edə bilərsin. Amma sənin öz yerin, öz cırdın həmişə olacaq. Çünki sən rəssamsan, sən yaradıcı insansın. Ona görə bizim gələcəyimiz və bu uşaqların əlində dediyində biz zarafat edə bilirik. Yəni, biz bunun gəlişi gözəl söz deyil. Nəyə görə? Biz bilirik ki, bizim rəssamlıq akademiyasına, Əzmizadə adına rəssamlıq kollecinə uşaqlar hansı üsullarla qəbul olurlar. Amma bu günləri bu test sınağı üçün bir şeydir. Bu sizin üçün bir sınaq mərhələsidir. Uşaqlar üçün bir yeni addımdır. Yeni bir, necə deyim, istiqamətdir ki, bu uşaqlar bundan məşğul olurlar və gələcəkdə boy gözəl rəssam olsunlar. İndi hamı rəssam ola bilməz də, biri şair olur, biri riyaziyyatçı olur, biri astronom olur və s. Amma harada olursa olsun, hətta bu uşaqlar gələcəkdə rəssam olmasalar belə,
Bu incəsənətlə həmişə maraqlansınlar. Bu il həmişə filarmoniya gedib klasik musiqiyə qulaqsın, şəxsiyyət olsunlar. Bu il həmişə gedib teatrlarda tamaşalara baxan şəxsiyyət olsunlar. Bu il kinolara baxıb onu təhlil edib, ondan nəticə çatmağa bacaran kinolar olsunlar. Bu il muzeylərə gedib sərgiləri görən vətəndaşlar olsunlar. Bu il vətənlərini sevən əsil millətpərvər, əsil vətənpərvər kinolar olsunlar. Bundan əcəbsiz valideynlər, mən özümə də aid edirəm. Buna nail ola bilsək, ən böyük şey uşağı tərbiyə etmək. Ən böyük, ən çətin məsələ uşağın tərbiyəsi ilə məşğul olmaq, onun cəmiyyət üçün yararlı insana çevirmək. Sizin uşaqlarınızda bu istedad var və siz də bunu xərc edəcək, nəzərə alaq ilə onlara məşğul edəcək. Həsənli Səmaya, doğma diyar, sərgin gözlərində çıraşmaq. Məhməd Oğuz Aytar. Təmir Oğuz Aytar.
sözlə bana çıxdım. Çox ədəbiyyat oxudu, çox şeir öyrəndi, çox riyaziyyat əlilər, gəmiyyət belə çəkəcək sizcə. Həm də səhv, onları öyrən ki, bu yaxşı çıxacaq. Çox xəfəm. Çox xəfəm. Thank you.
Palitlərdən başlayıb. Onun rəyində. Hansı məktəb? Çox yaxşı. Hansı məktəb oxuyursan? Neçə sinif oxuyursan? Hansı məktəbdə oxuyursan? Rus oxuyursan sən nəsə? Qakon qazı Bəs nə qədər oxuyursan? Adam fərqlidir.